Binə qəsəbəsində marketdən seyf oğurlayan şəxs saxlanılıb. Oğurlanan seyfin içərisində 9000 manat pul olub. Əməliyyat zamanı paytaxt sakini Dilqəm Kamalzadə tutulub. Araşdırma zamanı məlum olub ki, bu şəxs seyfi oğurlayandan sonra Binə qəsəbəsində yaşadığı evə gətirərək gizlədib. Polislər tərəfindən seyf həmin ünvandan tapılaraq maddi sübut kimi götürülüb. Dilqəm Kamalzadənin törətdiyi oğurluq marketdə olan müşahidə kameraları vasitəsilə də lent alınıb. Faktlarla bağlı Xəzər rayon polis idarəsinin 3-cü polis bölməsində toplanan materiallar rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Dilqəm Kamalzadə barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Zəruri istintak və əməliyyat axtarış tədbirləri davam etdirilir.